Xətai rayonu 261 nömrəli məktəb-liseyin ibtidai sinif müəllimi Dadaşova Fidan. Gəlin yeni mövzu ilə tanış olaq. Ta qədimdən xalqımızın bir çox adət-ənənələri var ki, bugün bu adət-ənənələr milli dəyərlərimizə, sərvətimizə çevrilmişdir. Xalqımız bu dəyərləri yaşadır, qoruyur və gələcək nəsillərə ötürür. Belə milli dəyərlərimizdən biri də Azərbaycanın milli bayramı olan Novruz bayramıdır. Bugün biz Novruz bayramı haqqında geniş məlumat almayacağıq. Novruz bayramına qədər ki, bir çox adət-ənənələrlə tanış olacağıq. Novruz bayramına 4 həftə qalmış, artıq xalqımız ilaxır çərşənbələri qeyd edir. Elə bugün də bu çərşənbələr haqqında geniş bilgilər alacağıq. Həmin həftələrin çərşənbə axşamı günlərinə el arasında ilaxır çərşənbə deyilir. Bunlar su çərşənbəsi, ot çərşənbəsi, yel çərşənbəsi və torpaq çərşənbəsidir. Gəlin bir videonu izləyək. Dünya yaranandan qışın soyuğuna dözə-dözə bahara boylanıb, yazın ilkinliyinə, təzəliyinə tələsib, milli mənəvi dəyərlərimizin Novruz bayramı ucalığına üz tutub, babalarımız, ulu əcdadlarımız. Çox qədim zamanlardan başlayaraq, Novruz bayramı 4 əsas çərşənbə axşamının sehrindən, sevincindən keçərək gəlib ellərimizə. Həyatın, varlığın əsası sayılan 4 ünsürün su, ot, torpaq və küləyin adı ilə bağlanan bu çərşənbələr həmişə özünə məxsus etnografiyası, maraqlı mərasimləri ilə seçilib, tarix boyu vətənimizdə bayram kimi qeyd olunub. Beləliklə, bugün Novruz bayramına aparan yolun ilk çərşənbəsi, su çərşənbəsidir. Bu çərşənbəyə əzəl çərşənbə, sular Novruzu da deyirlər. Su çərşənbəsində su və su mənbələri təzələnir. Axlar qaydaya salınır. Su özələrində abadlıq işləri görülür. Su ilə bağlı müxtəlif şənliklər keçirirlər. Su çərşənbəsi suya tapınma inamı ilə də bağlıdır. Hələ gün doğmamışdan hamı su üstünə gedir, əl üzünü yuyur, bir-birinin üzünə su çiləyir, su üstündən atlanır, yaralıların yarasına su çiləyirlər. Xalqın inamına görə su çərşənbəsi günü təzə sudan keçənlər azarını, bezarını ona verərlər. İl boyu xəstəlikdən uzaq olarlar. Həmin gün su üstündə müxtəlif mərasimlər keçirilir. Su çərşənbəsi ilə bağlı bir çox inanclar, rəvayətlər, fallar və s. nümunələr var. Gəlin bu nümunələrlə tanış olaq. Süfrəyə su dağılması aydınlıqdır. Su içən adamı qəfil vurmazlar. Su içən adamı ilan çalmaz. Lal axan sudan keçərkən suyun irəliyə deyərlər. Suyun müqəddəsliyi şifahi xalq yaradıcılığının bir nümunəsi olan atalar sözlərində də geniş verilmişdir. Su olan yerdə dirilik olar. Su ehsandır. Su murdarlıq götürməz. Əslində, Novruz bayramının ilk çərşənbəsinin su adı ilə qeyd olunması, insanın yaradılış prosesinin ilkin mərhələsinin qeyd olunmasıdır. Su çərşənbəsində xalq arasında bugün də yaşadılan mərasimlər bu fikri təsdiq etməkdədir. İndi isə odlar yurdunda keçirilən od çərşənbəsinin adət-ənənələri ilə tanış olaq. Boz ayda qeyd edilən ikinci çərşənbə od çərşənbəsidir. Azərbaycanlıların qədim bayramlarından biri olan Novruz, yaradılışın mərhələlərini əks etdirən 4 ünsür, su, od, yel və torpaqla bağlı mərasimlərin qeyd olunması ənənələrini özündə birləşdirir. İlin axır çərşənbələrindən ikincisi xalq arasında üskü çərşənbə, atlı çərşənbə kimi tanınan
od çərşənbəsidir. Bu çərşənbə qədim insanların günəşə, oda olan inamından irəli gəlir. Adət-ənənəyə görə bu gün tonqal qalayıb alovun üzərindən tullanmaqla daxildə olan bütün çirkabı və azar-bezarları yandırırlar. Od çərşənbəsi qədimdə xalqımızın günəşə, oda sitayişi ilə bağlıdır. Həmin gün tonqallar çatılır, insanlar onun üstündən atılırlar. Yel çərşənbəsi. Yel çərşənbəsi günündə isə əsən isti küləklər yazın gəlişindən xəbər verir. Xalq arasında külək oyadan çərşənbə, küləkli çərşənbə kimi tanınan yel çərşənbəsi ilahır çərşənbələrin üçüncüsüdür. İnama görə bu çərşənbədə oyanan yel külək oyanmış suyu, odu hərəkətə gətirir. Şifa xalq yaradıcılığında yelin tanrı olması ilə bağlı müxtəlif nəğmə, əfsanə, rəvayət, mif, inanc, məsəl və s. yaranmışdır. Novruz şənliklərində icra olunan yel baba mərasimi öz kökü etibarı ilə qədim əcdadlarımızın yel tanrısına etiqadı ilə bağlıdır. Ay yel baba, yel baba, tez gəl baba, gəl baba, sovur bizim xırmanı, atına ver samanı. Dən dağılıb dağ olsun, mənim canım sağ olsun. Ay yel baba, yel baba, qurban sənə, gəl baba. Gəlin görək, yel çərşənbəsində hansı adət-ənənələrimiz qorunub bugünə gəlib çıxmışdır. Yel çərşənbəsi gecəsi söyüd ağacının altına gedib niyyət elə və yel babanı çağır. Əgər yel baba sənin səsini eşidib əssə və söyüdün budaqlarını torpağa toxundursa, diləyin yerinə yetər. Gəlin görək, sonuncu çərşənbə olan torpaq çərşənbəsini xalqımız necə qeyd edir? Torpaq çərşənbəsi. Novruz bayramı öncəsi qeyd edilən ilaxır çərşənbə torpaq çərşənbəsidir. Torpaq insan yaradılışının əsas maddə əsası olmaq etibarilə bu prosesdə son dərəcə əhəmiyyətli bir mövqeyə malikdir. Torpaq çərşənbəsi torpağın oyanmasının mifik kökləri etibarilə dirilmə, canlanma anlayışı ilə əlaqədardır. Axır çərşənbədə tonqal qalanması, plov dəmlənməsi, səmənin xonça qapı pusma, şam yandırma, bayramlaşma, fala baxma və bir çox adət-ənənələr var. Torpaq çərşənbəsi ilahır çərşənbələrin sonuncusudur. Artıq yer oyanır, torpaq nəfəs alır. Həmin gün insanlar çöllərə çıxır, torpağı alaqdan təmizləyirlər. İnanca görə sonuncu çərşənbədə ürəyində niyyət tutub qaş qaralandan sonra xəlvətcə qohum qonşu qapısına gedərlər. Qapı dalında durur, içəriyə qulaq asarlar. İçəridən eşidilənlər niyyətin yerinə yetib yetməyəcəyinə işarədir. Əgər xoş sözlər eşidilərsə, demək niyyətin baş tutacaq. Ona görə də axırıncı çərşənbədə hamı evində xoş sözlər danışmağa çalışır. Çünki birdən qapıya gəlib dilək tutan olar, qoy niyyəti xoş sözə tuş gəlsin. Bu ənənəyə qulaq falı deyilir. Torpaq çərşənbəsində evlərdə üzərlik yandırılır. Həyətlərdə tonqallar qalanır. Uşaqlar torbalarını götürüb qapı-qapı Novruz payı yığırlar. Beləliklə, bugün biz milli dəyərlərimizin bir nümunəsi olan ilaxır çərşənbələr haqqında geniş bilgilər aldıq. Diqqətinizə görə təşəkkür edirəm.